Nərimanovda mükəmməl təmirli 3 otağa düzəlmə mənzilin geniş olan hol hissəsindəyik. Ön hissəsində bizi güzgülü açarlığı, sol hissəsində bizi oturma hissəsi qarşılayır. Keçid eləyək mənzilin geniş olan qonaq otağını sizə təqdim edeyim. Geniş qonaq otağıdır. Tam mebellə təmin olunub, elektronik cihazların hər biri mövcuddur. Ön hissəsində bizi mətbəx hissəsi qarşılayır. Mətbəx studiya tiplidir. Bütün elektronik cihazların hər biri mövcuddur. Ümumi sahəsi 73 kvadratdır. 2 otaqdan 3 otağa düzəlmə mənzilin birinci yataq otağını sizə təqdim edeyim. Geniş yataq otağıdır. Yataq otağı mebellərlə təmin olunub. Divar içi dərin qarderobuna kimi mövcuddur. Mənzilin ümumi olan hamam otağı tam aksesuarla təmin olunub və mənzilin master yataq otağını sizə təqdim edeyim. Bu yataq otağı mebellərindən də təmin olunub, dərin qarderobuna kimi mövcuddur. Ümumi sahəsi 73 kvadrat. 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Yerləşmə yeri Sevenstar yaşayış kompleksində, qiyməti 348 mindir. Ətraflı məlumatı şərh bölməsində qeyd edəcəm. Təşəkkürlər.